verbs must have və has. Şəncə have-dən başlayaq. Have biz, I, we, you, they and plurals, yəni cəm sözlərdə işlədirik. Misallara diqqət edək. I have a new bag. Mənim yeni çantam var. I olduğu üçün have ilə işlənir. We have a meeting. Bizim görüşümüz var. We olduğu üçün have ilə işlənir. The students have a lot of exams. Tələbələrin çoxlu imtahanları var. Burada da students, yəni bəddada cəmdə olduğu üçün have ilə işlənir. İndi isə həzi necə işləndiyinə baxaq. Həzi də eyni ilə biz he, she, it and singular nouns, yəni təkdə olan isimlərlə işlədilir. Misallara diqqət edək. He has a big house. Onun böyük bir evi var. He olduğu üçün yenidən həzi işlədirik. She has a beautiful hair. Onun gözəl saçı var. Qaydaya əsasən she olduğu üçün həzi işlədirik. The giraffe has a long neck. Zirafanın uzun boynu var. Burada da zirafə, yəni cümlənin mübtədası tək olduğu üçün həzli işlənir. Gəlin isə neqativ formaya baxaq, yəni don't have don't have the aнила have kimi i you they və plural yəni cümlələrlə işlənir I don't have a new bag mənim yeni çantam yoxdur We don't have a meeting bizim görüşümüz yoxdur This student doesn't have a lot of exams tələbələrin çoxlu imtahanları yoxdur Yenidən Mübtəda cəm olduğu üçün don't have ilə işlənir. İndi isə gəlin həzincə olduğuna baxaq. Doesn't have şərtəndə işlənir. He she it and singular nouns, yəni təkdə olan isimlərlə işlənir. Məsələn, he doesn't have a big house. Onun böyük bir evi yoxdur. She doesn't have a beautiful hair. Onun gözəl saçı yoxdur. The giraffe doesn't have a long neck. Zirafanın uzun boynu yoxdur. Yenidən mübtəda tək olduğu üçün has doesn't have istifadə edilir.